Azərbaycan Respublikası Baş Prokurorluğunun Binəqədi rayonu ərazisində yeni inzibati bina kompleksinin açılışı oldu. Bu sujetimizdə həmin bina ilə tanış olacağıq. Ölkə başçısının 2020-ci il 10 iyun tarixli sərəncamına əsasən Baş Prokurorluğun yeni strukturu təsdiq edilib. Yeni idarə və şöbələr, o cümlədən islahatların tərkib hissəsi kimi kriminalistika və informatika idarəsi yaradılıb. Yeni inzibati bina 4 korpusdan ibarətdir. Kompleksdə Baş Prokurorluğun 6 idarəsi və elm tədris mərkəzi fəaliyyət göstərəcək. Kompleksdəki bütün otaqlar müasir informasiya kommunikasiya qurulları ilə təchiz olunub. İnzibati binada 3 iclas salı və 320 nəfərli konferans salı, cinayət prosesi iştirakçılarının dindirilməsi üçün müasir tələblərə cavab verən 13 dindirmə otağı, 44 günlük vətən müharibəsinə həsr olunmuş tarixi memorial qaleriyada yerləşir. Yeni binada əsas diqqəti 44 günlük vətən müharibəsinə həsr olunmuş tarixi memorial qaleriya çəkir. Bu qaleriyada vətən müharibəsi dövründə Ermənistan ordusunun Gəncə, Tərtər, Bərdə şəhərlərində mülki əhaliyə və obyektlərə qarşı törətdiyi terror aktları ilə bağlı prokurorluq tərəfindən istintaq olunan cinayət işləri üzrə əldə edilmiş maddi sübutlar toplanıb. Yəni Ermənistanın mülki əhaliyə hədəflənmiş raketlərin qalıqları, Elbrus və Smirç raketləri. Xatırladaq ki, bu raketlər yalnız hərbi əməliyyatlar zamanı istifadə oluna bilər. Mülki əhaliyə yönəlməsi tamamilə qanuna ziddi, yol verilməzdi. İndi isə səyyar kriminalistik laboratoriyaların quraşdırıldığı avtomobillər haqqında danışacağım. Belə ki, bu avtomobillər mühərriklər işə salınmadan 2 saata yaxın müddət ərzində avtonom rejimdə işləyə bilir və sonda onu xatırladım ki, bu avtomobillər MDM məkanında ilk Azərbaycandadır. Yeni inzibati binada yaradılmış müasir şərait prokurorluq əməkdaşlarının daha səmərəli və məhsuldar fəaliyyətini təmin edəcək.